Nazirlər Kabinetində Qarabağ Universitetinin nizamnaməsinin təsdiq edilməsi haqqında qərar qəbul edilib. Qərarı Baş nazir Əli Əsədov imzalayıb. Qərara əsasən Azərbaycan Respublikasının Elm və Təhsil Nazirliyi bu qərar qüvvəyə mindiyi tarixdən 3 gün müddətində Qarabağ Universitetinin hüquqi şəxslərinin dövlət qeydiyyatı və dövlət rejestri haqqında Azərbaycan Respublikasının qanununa uyğun olaraq dövlət qeydiyyatına alınması üçün zəruri tədbirlərin görülməsini təmin etməlidir.